Haberler veririk Yelena. Ve her defa bu haberleri verende düşün ki benim kalbimin bir teli kırılır. Bazen çetin olur. Bazen de deyirsen ki bitir, gözleri yollardan yığılır ve Yelena lütfen Andrea'ya tercüme et benim dediklerimi. Tercüme edirlər qulaqda. Buyur. Aynise yoksa adınızın? Aynise deyim. Ha. Aynise hanım. Ha, başta. Kemalenin tek kalan halası siz misiniz? Bəli, bəli. Bəli. 18 yaşı var idi yoxa çıxanda. Hə, həm bala, həm bala. İzləyək sürət. Başıma dönür. Mən Məmmədova, Abullanın qızı Ədilə, bacım qızı Həsənova, Kəmalə, mütəllim qızı axtarıram. Xahiş edirəm, bunu mənim üçün tapın. Bacımı qızı Kəmalə 78-ci ildə Quba şəhərində anadan olub. O gün bu günəcə böyüyüb, böyütmüşük, oxutmuşuq, yer ve yer olub, bacım Suğra, 5 tane evladı, uşağı var idi, 5 tane uşağı var. 4 oğul, 1 kızı var idi. Onları zulümle, əziyyətle böyüttü. Hazır uşaqlar bəhərə gələn vaxtı, əllərinə qazanc gələn vaxtı, 2 əkiz qardaşlar, ikisi də öldü. Biri ondan sonra öldü. Axırıncı qaldı bir Kəmalə, bir kızı qaldı ki, uğuru bir qardaşı da Rusiyaya gidib. Kəmalə də talihi belə oldu. Bacım, kızı Kəmalə ilə bir yerdə Qubadan Bakıya köçüblər. 1999-cu ildə. Kəmalə 2002-ci ildə bir oğlana qaçdı. O bir müddətdən sonra bir iki dəfə anasının yanına gəldi. Anasına demədi bu. Anası hirsləndə dedi ki, ay bala, sən kimə qaçmışsan, yeri yurdu. Demədi anası. O özü də sonrası çıxdı gitdi, gəlmədi. Anası xəbər alandan sonra bu özü də gəlmədi. Bacımı kızı Kəmalə qoşulub qaçandan sonra bacım içində hiç çəkə-çəkə bu şoğar xəstəliklərdən tutuldu. Heç özü də heç bir il yarım çəkmədi, rəhmət edildi. Son sözümdə Kəmalənin şəklini istəyirdim. Onu yaxasına qoydu, rəhmət edildi, canı qutardı. Qəbri də buradadır, balaları da buradadır, özü də buradadır. Bir Kəmalə yoxdur. Vəsiyyət bir bunu ilədi mənə ki, bacım, məni balamı tapın, qızımı tapın. Məni ruhum yerdə qalmasın. Qəbrim dedi, nurlu olsun. Məni balamı tapdı. Mən də 20 ildir bacımı vəsiyyətin yerinə yetirə bilməmişəm. İçim yanır bir bacı kimi. Xahiş edirəm mənə bacımı balasın bər. Axtaradıq, tapırıq. Qohum, qardaş, hamına soraqlaşmışıq. Yerin yurdun diyen yoktu bize. Ölümünü eşitirse ses gelsin. Sesini eşitim de. O Kəmalə eşitirmeyen sesimi sesi gelsin Kəmalə'ne. Kurban olum ay Kəmalə sana. Başıma dönsün hala seni. Ben ne derdim bunu. Elimden ne gelir. Kəmalə gel hamam bacını pazarına gidelim gel. Bacımın ruhu şad olsun gel Kəmalə. Sen beni sözlerime eşit, anı ruhu şad olsun, yazsıktı bacım da.
Gözü yolda gitti bacım. Açıl gitti gözleri. Sen bir aysın, ben kara gece. Gel derim, gel derim, gel derim. Bu can seni sersebil ettim. Al derim, al derim. Al beni. Can bacım, can bacım. Biz yedi bir yerde bu yanda gire. Can bacım. Sekiz yaşı var idi deməli Kemalənin qoşulub qaçanda. Mikrofonu bir dəqiqə mən tutum. 18 yaş. 18 yaşı var idi. İkiz oğlanı da tanımadınız. Yox, yox can. Bacım iki dəfə gitti geldi. Ah dağıt kardeşimle burada Bakıda kalan. Yani belə çıxır ki Kemalə aileden imtina edirdi. Bilmirəm, yox. Ne üstündə? Bəlkə başkasına hiç vermək istəyirdiniz. Yox, yox, yox. Başkasına heç kimə vermək olmayıb. Kardeş oğlanı hardan tanıyıb ay? Oxuyurdu, özü de texnikumda oxuyurdu. Orada tanış olur. Hə, Bakıda oxuyurdu. Bəs yaxşı, bu oğlanın hansı rayondan olduğu, kimin oğlu, familiya, soyadı? Bunu eşitdik ki, Lənkəranlı oğlan. Lənkərandan olub, adı ne olub? Adını da demədi. Adını da, Allah Allah. Bacım iki dəfə, üç dəfə xəbər aldı. Bak, yine qədər kardeşim da olur. Ya düşdülər də alacağında, işleyen uzun verədi. Beytip demedi. Anasına dedi ki bunun uzun ne mənim yanıma gelme ne mənim danıştım. Anası orada kaçandan sonra onu ziyaret etti. He, anası gidip tapıldı da kardeşimle. He. Anası dedi böyle, böyle şeyin içindeyse. Anadan da belki hədələmisiniz, belki yok, korku yok, gelmişsiniz. Yok, yok, yok. Tövbe. Çünkü birdenbire bu kız niye gitsin? Yani 18 tövbe, yaşı tövbe, da var idi. Kaçmışdısa, getmişdisə, barışıq olardı. Yani ha, anadan niye imtina edib? Orada ne baş verdi ki? Baş belə vardı ki, dedi ki, valla istəmirsən, istəyirdin, deyirdin oğlana adamı gelir. Zorsa oğlana dedi ki, adamı getir. Oğlan dedi, getireceğim, getireceğim, getireceğim. Bir de işte ki, şeydir, kızı Bakı, da götürüp gedib. Hə, Bakıda bu məscid var, Göy məscidinə. Aha. Hə, orada kilədə qalır. Ana bacım getdi, axtardı, axtardı. Neçə gün qardaşımı dalbadala da tapdılar evi kirəni. Qeydib tapandan sonra orada evi yersi dedi ki, kirəçi. Burada 10 gün qaldılar, çıxıb gitdilər Türkiyə. Yaşaya bilmədilər. Həqiqətən də sərhəddən keçmişdi. Hə, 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 Türkiyədə. Türkiyə.